Bu bizim açıq piyala plastika üçün 4 cm-lik girişimiz. Markerlə izlədik. Piyala plastika əməliyyatı sırasında perkutan nefrolitotripsiya icra edəcək. Hal-hazırda ləyəndə kəsik apardıq və dəridən ayrı bir dəlikdən perkutan şitimizi ləyənə yerləşdirib nefrolitotripsiya əməliyyatına başlayırıq. Daşları pneumatik üsulla parçalayıb, böyrəyi tam olaraq daşdan təmizləyəcəyik. Hal-hazırda əməliyyatımız bitdi. Yekunlaşdırdıq əməliyyatı. Xəstəyə icra elədiyimiz piyeloplastika nefrolitotomiya əməliyyatı. Sadəcə olaraq nefrolitotomiyanı nefroskop vasitəsilə, nefroskopun yardımı ilə icra elədik. Yəni bu əməliyyat həm açıq əməliyyat, həm endoskopik əməliyyatın müştərək şəkildə icrası idi. Əməyə keçən hər bir kəsə təşəkkür edirəm. Mən Əhməd Vəfsanəm. Böyrələrində ağladığına görə bir neçə həkimə müraciət etmişdim. O da aşkar edilər ki, bəs böyrəyində daş var. Sağ böyrəyində daş var olduğuna görə ağrılar, hər gün dərmanla qalırdım. Hər gün dərman yeyirdim, ağrılarımı kəsirdim. Ondan sonra dedilər, həkimlər qayıtdı ki, bir neçə klinikaya getdikdən sonra dedilər ki, böyrəklər tam çıxmalıdır. Ona görə gəldim Niyamətin doktorun yanına, o isə böyrəyi çıxartmağı məsləhət görmədi. Əməliyyat elədi, sadəcə daşları çıxartdı. İndi əməliyyatdan sonra 3-cü sutkada böyrəyim yerində sadəcə daşları çıxartdı. Necə hiss edirsən özünü? Yaxşı. Əməliyyatdan sonra ağrıların var mı? Yox. Yara necədir? Yaxşıdır indi. Yaxşıdır. Əməliyyatdan öncə necə idin, indi necəsən? Əməliyyatdan öncə ağrılarım olurdu, indi isə yoxdur. Ağrıların haradaydı əvvələ? Böyrümdə olurdu. Sağ tərəfdə. Sağ tərəfdə ağrılarım var idi. Sol tərəfdə ağrılarım var. Sol tərəfdə vardı, amma hərdən vururdu. Sağa da vururdu. Sağa da vururdu ağrılar. Əməliyyatın günlərin üçüncü sıxlaşdı. Gəzə bilirsən, rahat özünü idarə edə bilirsən. Hər bir şey yaxşıdır. Ağrılarım bitdi. Günlərin ağrılarım oldu mu gecə? Yox, heç olmayıb. Heç olmayıb. Günlərim inşallah səni yola salaq evə. Rahat olaraq artıq drenajını da çıxartdıq sərbəst sınıftan. İnşallah bir ay sonrasında kontrola gələrsin. Yaxşı mı? Allah şəfa versin. Çox sağ olun.